Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz kimi, ötən gün aparıcı Natavan Babayeva vəfat edib. Akşam az haber verir ki, aparıcı dünyasını dəyişərkən keçmiş iş yoldaşı, əməkdar jurnalist Ləman Ələşrəf kızı yanında olub. Bu barədə o sosial şəbəkədə məlumat yayıb. Ləman onunla son görüşünü belə xatırlayıb. Salam Natış, necəsən? Təccüblə üzümə baxdı. Səsim tanış gəldi, ya üzüm, bilmədim. Heç nə demədi, ona qulluq edən başı örtülü xanıma narazı səslə dedi. Çağırın da tibb bacısını. Qadın məni işarə edərək soruşdu. Xanımı çölə çıxardım, əli ilə yox işarəsi etdi. Tibb bacısını çağırın, axı mən gecə heç nəfəs ala bilməyəcəyəm. Natış, mənə sıfır reaksiya. Amma danışır, qıvrılır, nəfəsi gedir, can çəkişir. Palatadan çıxdım, hönkürə-hönkürə. Kimsə mənə kiçik əl dəsmalını verdi. Alın, təmizdir, dedi. Göz yaşlarımı silə-silə dəsmalın ayrılıq olduğunu xatırladım. Əlvida Natavan, Tanrı dağında görüşənə dək. Allah rəhmət eləsin.